Dahi Azərbaycan şairi Mirzə Ələkbər Sabir, ədəbiyyatşünas və şair Salman Mümtaza müsahibə verib. Qeyd edək ki, bu böyük şairin yeganə və tək müsahibəsidir. Həmin müsahibəni təqdim edirik. Sizin ilk təxəllüsünüz olan hop-hop sözünün mənası nədir və nə səbəbə bunu qəbul etmişsiniz? Bu təxəllüsü məni əziz dostum Məşədi Həbif vermişdi. Hop-hop quş adıdır. Bu quşun bu addan başqa el arasında yenə bir neçə adı vardır ki, ona Fatma bacı, Bubbu, Opop və Şanapifik də deyirlər. Məşədi Həbif mənə Fatma bacı deyə xitab etmək üçün bu adı seçmişdi. Mən də bunun əvəzində onun təxəllüsünü qızdırmalı qoymuşam ki, mənasını hələ də bugünə kimi anlaya bilməmişdi. Niyə təxəllüsünüzü tez-tez dəyişdirirsiniz? Bunu Şirvanlılardan və mühitdən soruşmalısınız. Abbas Səhhətin neçə yaşı vardı? Siz böyüksünüz, yoxsa o? Başda o böyükdür. Yaşda isə mən. Səhhət dərin savadlıdır mı? Mən onun şagirdiyəm. O mənə ustaddır. Osmanlıların klasik şairlərindən kimləri bəyənirsiniz? Ziya Paşa ilə Namiq Kemal bəyi. Tofiq Fikrəti bəyənirsiniz, düzdür. Siz Osmanlı şairlərini soruşdunuz. Mən də fikrimi dedim. Fikrət ərəb şairidir. Onun əsərlərində ərəb sözləri çox işlədilir. Bu adda türk şairi yoxdur. Yaxşı olar ki, bunu Məhəmməd Hadi Əfəndindən soruşaydınız. Yaxşısını o bilər. Molla Nəsrəddin jurnalının 18-ci nömrəsindəki Gözəlim ünvanlı şiirinizin 3-cü və 5-ci bəndləri ayrı bəhirdədir. Bunun səbəbi və hikməti nədir? Hikməti və səbəbi mürgüləməkdir. Mən gecələr Nəcəf bəy Vəzirovun nəşr etdiyi gündəlik Sədə qəzetində işləyirəm. Orada korrektorluq edirəm. İdarə xüsusi telegramlar almır. O qədər gözləyir ki, Kasbi, Həqiqət və s. qəzetlər çap olunub çıxır. Onlar çıxandan sonra telegramlar tərcümə olunur, düzülür, basılır. Mən də korrekturasına baxıram. Mən o şeiri Haşim bəy mətbəsində gecə yarısı yazmışam və yazarkən mürgüləyib, sonra da yuxlamışam. Yuxudan ayılandan sonra da davamını yazmışam. Şeir təb olub gələndə sonra səhvini başa düşmüşəm ki, bu da çox gecidir. Mətbu şeirlərinizin hansını çox bəyənirsiniz? Heç birini. Bəyəniləsi şeirlər sonralar yazacağım. Sonra nə vaxt? Mürgüləməyəndə. Nə üçün şeirlərinizi hecə vəzində deyil, əruz bəhrində yazırsınız? Və şeirin əski formalarını, şəkillərini şiddətli surətdə mühafizə edirsiniz? Bu çox mühüm məsələdir. Görüm, öz fikrimi deyə biləcəmmi? Məncə, yeni fikirləri və yeni mövzuları mütləq əski formada və əruz bəhrlərində vermək və yazmaq lazım. Bu, həm də vacibdir. Bunları birdən-birə dəyişib oxucunu ədəbiyyatdan yadırgatmaq və soyutmaq olmaz. İri-iri toplar ilə hücuma keçən düşmənin qabağına sədəf dəstəli və qızıl suyu ilə yazılı gümüş xəncərlə çıxmaq ağılsızlıqdır. Əruz bizim deyil, bunu hamı bilir. Lakin 13 əsrdir ki, ədəbiyyatımızı mühasirəyə almışdı. Bu mühasirə də böyük-böyük ustadların planı, nəqşəsi və əlləri ilə olmuşdu. Bu mühasirəni yarıb ədəbiyyatımızı xilas etmək, yenə də yuxarıdakı ustadlar kimi böyük ustadların əlləri ilə mümkün olacaqdır. Böyük şairləri də, ustadları da ancaq bilik və xalq yetirə bilər. Şair elin, xalqın hökumranı və gözünün işığı olmalıdır ki, o nə desə xalq da ona baxsın və nə yazsa el oxusun. Bu hökumranlıq da yalnız elin ruhunu bilməklə və tələblərini ödəməklə olar. Elin halına yanmayıb güclü hökumranlıq edərlər, dırnaqarası dostlarım Əbdülhəmid və Məhəmməd Əlinin gününə düşərlər. Şeir ilə musiqi birdir. Bunların hər ikisi də insanların ruhu ilə əlaqədar. Lakin şeir yüksəkdir və onun məqamı ucadır. Şeir musiqisiz olar, musiqi şeirsiz olmaz. Elin ürəyindən deyilən şeirlər başdan başa musiqidir. Çünki hər bir kəs onu öz ahənginə görə uydurub oxuyacaqdır. Musiqimizdə seygah, çağırgah, şur, rast və s. muğamlar vardır. Bunlar bizim deyil, gəlmədir, amma bizimdir. Ruhumuza köç salmışdır, ruhumuzun qidasıdır. Bu muğamlar əruz bəhri ilə bir tarixdə yurdumuza gəlmişdi və bir tarixdə də gedəcəkdir. Bunların həyatı bir-birinə bağlıdır. 400 ildən bəridir Füzulinin şeirlərinin şöhrəti bütün şərqi qapsamışdı. Hamı o şeirləri əzbərdən bilir və istədiyi zaman sevə-sevə də oxuyur. Halbuki bu şeirlər başdan-başa əruz bəhrilərində yazılmışdı. Sədinin, Hafizin qəzəllərin qabağını ancaq qəzəllə çıxmaq olardı ki, Füzuli bunu doymuş, çıxmış və onların nüfuzlarını qırmışdı.
Mən Füzuli divanına, Füzuli qəzəllərinə başdan-başa nəzərə yazmaq fikrindəyəm. Yəni, o formada və o bəhirlərdə olmaq şərti ilə yeni-yeni mövzularda qəzəllər yazacağam. Hələ bir neçə nəzərə də yazmışam. Şeir odur ki, mövzu həyatdan götürülüb, özü də açıq aydın yazılsın, həm də xalqın ruhuna uyğun şəkildə. 5 gün, 3 gün ömür eləyib yaşayan şeirlərə şeir deyilməz. Xalqın oxumadığı, əzbərləmədiyi şeir şeir deyildi. Çünki onların əsası və bünövrəsi yoxdur. Onlar yağış yağanda su yüzünə çıxan qabarcıq, köpük kimi tez çıxıb, tez də batırlar. Elin ruhundan, ürəyindən qopmayan şeirlər xalqın ruhunda heç bir zaman həyəcan əmələ gətirə bilməz. Bir adamı rahat oturduğu yerdə yerində durğuzub oynatmaq üçün ona onun könlü istədiyi və sümüyünə düşdüyü hava çalınmalıdır. Belə olmasa, o qollarını açıb süzə bilməyəcəkdir. Əziz dostum və ustadım olan Səhət, mənim fikrimin bəzi nöqtələri ilə şərik olmursa da eybi yoxdur. Bunu gələcək göstərəcəkdir. Qeyd edək ki, müsahibəni Professor Şirməmməd Hüseynov 2002-ci il aprelin 20-sində Günay qəzetində dərc edib.